Qırmızı qurdeşənəyi xəstəliyi sistemik bir xəstəlikdir. Birinci növbədə dərini zədələməklə bərabər, amma bütün orqanizmin orqanlar və orqan sistemini zədələyə bilir. Qırmızı qurdeşənəyi xəstəliyi qeyd etdiyimiz kimi autoimmun bir xəstəlik olub, sistemik bir xəstəlik olub. İlk növbədə çox zaman dəridə səpkilərlə başlayır və buna görə də xəstələr ilk növbədə dermatoloqa müraciət edir. Niyə biz bugün bu mövzuya müraciət edirik? Çünki artıq havalar qızıb, havalar istiləşib, günəşin zərərli şüalarına daha çox məruz qalırıq və bu zaman dəridə yaranan müxtəlif səpkilər, qızarıqlar çox insanlar buna artıq dəri reaksiyası kimi qiymətləndirib həkimə müraciət etməyə bilər. Amma bu, dediyimiz kimi, çox qorxulu bir xəstəlik olan qırmızı qurdeşənəyinin ilk başlanğıc simptomu ola bilər. Qırmızı qurdeşənəyə xəstəliyinə, əgər şübhə varsa, ilk növbədə xəstəlik dəqiqləşdirilməlidir. Yəni, diaqnozu dəqiq qoyulmalıdır. Bundan ötürü həkimin vizual baxışı, aparılan sorğular və mütləq dəstəkləyici laborator müayinələr aparılmalıdır. Hansı ki, burada xüsusi qrup göstəricilər var, xüsusi laboratoriya göstəricilər var, bundan istifadə etmək lazımdır. Diaqnoz dəqiqləşdirilməlidir və bundan sonra müalicə olunmalıdır. Qırmızı qurdeşənəyi xəstəliyi əgər vaxtında dəqiqləşdirilib müalicə olunmazsa çox ağır fəsadlara gətirib çıxarda bilər. Qeyd etdiyimiz kimi orqan və orqanlar sistemini zədələdiyindən letallıq yüksəkdir. Orqanın işinin dayandırılmasına, pasientin ölümünə səbəb ola bilər. Sistemik qurdeşənəyi xəstəliyinin diaqnozu dəqiqləşibsə müalicə olunmalıdır və müalicədə onun xəstəliyin sistemik formasında antimalariya preparatlardan, yəni malariya lehinə preparatlardan, steroid qrup preparatlardan yüksək dozada istifadə olunmalıdır, proses söndürülməlidir. Yox, xəstəliyin, yəni qırmızı qurdeşənin bir diskoid forması ki var, hansı ki daha yüngül keçir, o zaman bu müalicə ilə yanaşı yerli steroid kremlərdən də istifadə olunur.